Diaspora sədri arvad hesabına kişi olmuş Fuad Muradov mənə bu günləri zəng edib və məndən bilirsiniz nəyə xahişin edib. İlk öncə hər birinizdən xahiş edirəm. Efiri bəyənin və kanala abunə olun ki, daha çox gerçəkləri eşidə biləsiniz. Bəli, o Fuad Muradovdur ki, dövlət büdcəsindən milyonlar ayrılır. Güya bu diaspora sədridir, bütün dünyada azərbaycanlıları birləşdirir, amma tam əksini edir. Bütün azərbaycanlıların arasında nifaq salır, bir-birinin dalınca işverənliyə zövq eləyir 50 euroya, 100 euroya. Və bu günləri mənə zəng elədi ki, bəs Yaşar, sənin o aksiyanı biz diaspora sədri olaraq və mənim işçilərim dəstəkləyirik. Dün Fuad müəllim hansı aksiyanı deyirsiniz? Deyir, uza amon aksiyası. Bəs o diaspora tərəfindən də, millət vəkilləri tərəfindən də, prezident aparatı, nazirlər tərəfindən də sevilir. Çünki uza amon Heydər Əliyev bizi də bəlaya salıbdır. Biz burada paketə işləyirik. Bütün dövlət büdcəsindən aldığımız pullar Mehriban Əliyevan Heydər Əliyev fonduna gedir. Biz burada hələ belə heç kimi əlimizdən bir iş gəlmir. Bu aksiyaları davam elətdir. Mən də dedim, mənim gözüm üstə. Və bugünkü aksiya məhz Diaspora sədri arvad hesabına kişi olmuş Fuad Muradova həsr olunur. Buyurun, gedək görək nə baş verir. Bəli, görürsünüz ki, növbələrdir. İnsanlar gəlib öz ehtiyaclarını edirlər və rahat şəkildə çıxırlar. Hansı kabinədən çıxdılar? Mehriban Əliyeva, deməli, Bəylər Eyyubov və İlham Əliyev. Bax, bu vəziyyətdə aksiyalar davam edəcək. Dayanın paylaşın, Mağara Media kanalına abunə olun. Uza Amon artıq Avropada, İsveçrədə çox məşhurdur. Və haqlarımız bərk olunmayana kimi bu Uza Amon aksiyası davam edəcək. Keçirik qonaq otağına görək, vətəndaşlar girib içərdə, hansı vəziyyətdə bu ailəni mundarlayırlar. Bəli, daxil olduq içəri, görürüz, bayaqdan vətəndaşlar girirlər, çıxırlar. Hamısı bu mənzərə ilə üzləşir. Uca Amon, təbii ki, hər biriniz tanıyırsınız, Heydər Əliyev, onun layiqli davamçısı İlham Əliyev və vitse prezident kimi Mehriban Əliyev var. Və burada DTX naziri Əli Nağıyev, Ali Məhkəmənin sədri Ramiz Rzayev, Bəylər Əyyubov prezidentin mühafizə idarəsinin rəisi, Bəylər Əyyubov burada da yer alır və Daxili İşlər Naziri Vilayət Evazovdan baş prokuror Kamran Əliyev. Bəli, bunlar Di Familia Del Diktatorin bizlərlə məzələnirlər. Biz də bax, bu vəziyyətdə bunları rəzil edirik. Daxil olduq içəri, Fuad Muradovun tapşırığı ilə danışdığımız kimi Uza Amon aksiyası bax, bu vəziyyətdə davam edir. Görəsən, diaspora sədri nəyə görə orada oturubdur? Kimlərə maliyyə dəstək edir? Bəli, burada DTX naziri Əli Nağıyevin də marağı var. Təbii ki, Bəylər Eyyubovun da. Baş prokuror Kamran Əliyevində. Bax, bunlar Azərbaycanı yaman günə qoyanlardır. Təbii ki, birinci növbədə bax bu, Paşayevlər klanı. Ona görə də bu vəziyyətdə aksiyalarımız hər həftə söz verdiyim kimi 6 bazar davam edəcək. Bəyənin, paylaşın, Mağara Media kanalına abunə olun. Sizlə mən Elşad Məmmədov.